Bəli, Azərbaycan nümayəndə heyəti Berlində sülh sazişi layihəsi üzrə danışıqların növbəti raundunda iştirak etməklə sülh gündəliyinə sadiqliyini bir daha göstərdi. Buna baxmayaraq, son günlər Avropa İttifaqı rəsmilərinin Azərbaycanın güya Ermənistana hücum edəcəyinə dair əsassız açıqlamaları səngimir. Qərb mətbuatında Azərbaycanın Ermənistana təhdid olması kimi absurd dezinformasiyalar yayılır. Görünən odur ki, sülh danışıqlarında inkişafın müşahidə edilməsindən məmnun olmayanlar var. Uzun fasilədən sonra Almanya'nın təşəbbüsü ilə Münxendə Azərbaycan və Ermənistan liderlərinin, ardınca Berlində Xarici İşlər Nazirlərinin görüşünün keçirilməsi, Berlinin sülh prosesinə konstruktiv yanaşdığını göstərir. Ermənistanı durmadan silahlandıran, yeni təxribatlara təhrik edən, qonşusu Fransadan fərqli olaraq, Almanya danışıqlar prosesində neytrallıq nümayiş etdirir. Berlin platformasının ümumiyyətlə vasitəsi yoxdur. Və burada Fransanın da müdaxilə imkanları yoxdur. Çünki Brüssel formatına, o necə deyərlər, qapıdan dolması pəncərədən girirdi. Bir çox hallarda Ermənistan tərəfi ilə müxtəlif platformalar çərçivəsində razılaşma əldə edilir. Vəziyyətin qəlizliyi onunla bağlıdır ki, Paşinyan hökumətin müstəqil siyasət həyata keçirmə iqtidarında deyil. Məsələn, Münhendə o müəyyən razılaşma əldə edilir, ancaq dərhal Parisə çağırılır, Emmanuel Macronun qonağı olur və onun Macron qulağına elə şeylər pıçıldayır, elə şeylər tövsiyə edir ki, bütün razılaşmaların da üstünə xətt çəkilmiş olur. Gözlənildiyi kimi bu dəfə də Azərbaycan-Ermənistan sülh gündəliyinin irəliyə aparılması istiqamətində atılan addımlar müəyyən siyasi dairələri narahat etdi. Avropa İttifaqının Xarici Əlaqələr və Təhlükəsizlik Siyasəti üzrə xüsusi nümayəndəsi Josef Borrell və təşkilatın bəzi rəsmiləri Azərbaycanın Ermənistana hücum ehtimalından danışır. Üstörtülü şəkildə rəsmi Bakını təhdid etməkdən belə çəkinmirlər. Rəsmi şəkildə ifadə olunmayan, heç bir əsası olmayan bu fikirlərin genişləndirilməsinin yeganə məqsədi Ermənistanı silahlandırmaq, revanşist qüvvələri hərəkətə gətirmək, Cənubi Qafqazda yeni eskalasiya ocaqları yaratmaqdır. Görünür, Gürcüstanda separatizmə qarşı çıxan, Ukraynanın ərazi bütövlüyünə dəstək göstərən Avropa mərkəzli təşkilatlar, eləcə də bəzi Avropa ölkələri Azərbaycana münasibətdə gah nala gah da mıxa vurur. Yeri gəlmişkən, Prezident İlham Əliyev Avropa Şurasına da xəbərdarlıq etdi. Bir il ərzində nümayəndə heyətimizin hüquqları bərpa olunmasa, biz Avropa Şurasından tamamilə çıxmaq barədə məsələyə ciddi şəkildə baxa bilərik. Artıq bir sıra dövlətlərin parlament nümayəndə heyətləri tərəfindən də bu dəstəyin ifadə olunması, AŞPA-nın nə qədər düzgün yolda olmaması, qərəzli siyasiləşmiş bir quruma çevrilməsini göstərir. Kənardan idarə olunan diror çubuğu ilə hansısa təklifin yekdilliklə qəbul olunması və yaxud da ki, belə deyə, digərlərinin hətta etiraz etmək üçün şanslarının belə olmaması, bu onu göstərir ki, Avropa Şurası öz prinsiplərindən artıq kənara çıxıbdır. Maraqlı, bir o qədər də ziddiyyətli məqam odur ki, Almanya kansleri Olaf Scholz uzun fasilədən sonra bu ay iki dəfə Azərbaycan və Ermənistan arasında görüşün keçirilməsinin təşəbbüskarı kimi çıxış edib. Digər tərəfdənsə, kanslerin rəhbərliyi etdiyi partiyanın üzvü Frank Schwabenin təşəbbüsü əsasında ötən ay AŞPA-da Azərbaycan nümayəndə heyətinin səs hüququndan məhrum edilməsi barədə qərar qəbul edilib. Hər halda proseslərin bundan sonraki inkişafı bu ziddiyyətli məqama aydınlıq gətirəcək. Pərvin Muradzadə, Şəlalə Ağaşirinova, Əli Ələkbərov, Rahil Bəhluzadə, ATV Xəbər.